Necə sən canım? Sağ ol şair, çox sağ ol. Canla bir bağca məşq eləmişik, hazırlaşmışıq. Fonumuz, gözə görünməz nağaramız, nağara skretli göstərmir. Biz bayrağı səhv qoymamışıq. Yox, prosta telefondan əks çəkir, elə düşür. Yaxşı. Deyirəm, erməniləri bir bağca tərifləyək. Aha, vəziyyətlər üstü. Tərif deyəndə nədirlər onu deyək də. Bir dənə qafiyyə tutmuşam. Burada yazmışam qafiyyəni. Cəhun da mənə təkrarlasın deyə. Qafiyyəmiz belədir. Səni dünya tanıyır, 500-lü yaltaq erməni. Səni dünya tanıyır, bir şərəf alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Səni dünya tanıyır, şərəfsiz alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Ey Cənab İlham Əliyev sizlərə vermişdi xəbər. Çıxsın Qarabağdan kim ölmək istəmirsə əgər. Ged oxu tarixi, ay ey bəcər oğlu, ey bəcər. Axı heç vaxt sənin olmuyub Qarabağ erməni. Axı heç vaxt sənin olmuyub Qarabağ erməni. Sənə dünya tanısın, bir şərəf alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Məhv olubdu ordunuz, hər yanı götürüb leşiyi. Əsgərin qaçır posta, kuklalar çəkir keşiyi. Qorxudan gizlənib axtarırsız siçan deşiyi. Amma başqa vaxt bizə deyirdin qorxaq erməni. Amma başqa vaxt bizə deyirdin qorxaq erməni. Səni dünya tanısın, bir şərəf alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Xocalı hadisəsi kim olduğunu etdi bəyan. Sivil əhaliyə hücum etdi terpetrəsiyan. Ananın qucağında sən oldun övladına qıyan. Bunu heyvan etməzdi, sən etdün ancaq erməni. Bunu heyvan etməzdi, sən etdün ancaq erməni. Səni dünya tanısın, bir şərəf alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Bizim bir əsgərimiz, sənin min əsgər və dəyər. Mübariz İbrahim, o Fərid subuddur, bu yetər. Öz xoşunla torpaqlarımızdan çıxmasız əgər. Bir nəfər olsun belə saxlamarıq sağ erməni. Bir nəfər olsun belə saxlamarıq sağ erməni. Səni dünya tanısın, bir şərəf alsaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Səni rus tirkalıyıb, öz çəkilibdir qırağa. Sənsə təlxəy köpəy oğluyu atılmışsan qabağa. Dünyada türklərə heç kəs qoya bilməz qadağa. Bir dəfəlik bunu dərk eylə ayaqmaq erməni. Bir dəfəlik bunu dərk eylə ayaqmaq erməni. Səni dünya tanısın, bir şərəf alçaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Sizin daban yalıyan çətin ki sizi yaşada. Tezliklə bayrağımız sancılacaqdır Şuşada. Allahdan istəmişəm sizin Paşinyan çaşada. Gözbüzün deşiyinə də sancarıq bayraq erməni. Gözbüzün deşiyinə də sancarıq bayraq erməni. Səni dünya tanısın, bir şərəf alsaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Səni dünya tanısın, bir şərəf alsaq erməni. Sənə hər söz yaraşır, 500-lü yaltaq erməni. Şərəfsiz erməni. Əli, erməni.